Prostata ki, bunun kişi variantının mən adını bilmirəm. Qadın variantının adını bilirəm. Mamaro. Dəyişdirib sonra. Hə, papa tülpan. Hə, papa tülpan. Hə. Aa, kanka eskortla məşğul olmalı. Bəli, bəli. Qadınları satıb edirdi. Bəli. Qəşəng. Gedib oturublar Messi Suarez ilə. Neymar gətirib qızları. Mən çox maraqlıdır ki, bir futbolçu necə risk eləyə bilər ki, 1 ton 322 kiloqram kokain. Özü ilk futbolçu olub ki, meydanda olan həcmə görə həbsizə salıb. Pulu bunun əli ilə ötürüblər və bu tutulub. 7 ayda içəridə mışıl. Pulu götürən bu olub da? Yox, pulu verən bu olub. Pulu verən. Hə. Mövzumuz nədir? Mövzumuz bu günlərin. Mövzumuz nədir? Kriminal oyunçular. Qəşəng. Harda gəlir mövzular sənin başına? Gəlir də bura. Sizə qəşəng oyunçular seçmişəm. Davay. Bir dənə interesting oyunçudan başlamaq istəyirəm. Oyunçudan yarısını tanımırıq onsuz da belə. Yarısını tanıyırıq, yarısını yox. Yo, indi mən sənə verəcəm. Hadisəni deyəcək də. Hadisəni deyəcək. Deməli 70-ci illərdə özü bu oyunçu Arsenalda normal oynayıb. Arsenalla Fulhamda oynayıb. Adı Peter Story. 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 Story qoyub da arxasında. Bunun historiyası nədən? Nədən ibarətdir? Deməli, qoqan futbol oynaya Priton açıb. İşlədib. Qəşəng. Bəs eləməyib. Qəşəng xala olub. Sonra pornoqrafik materialların satışı ilə məşğul olub. 70-ci ildə populyar idi axı. Tim Top. Özü çox da bahalı, normal idi. Bəlkə də futboldan, hə, futboldan daha çox oradan pul qazanır. Axırda nə isə yaxşıdır. O vaxtlar axırda nə isə yaxşıdır. Görüb bunlar bəs eləmir. Öz o işlə məşğul. Yox, öz o işlə məşğul olmur. Prosta ki, bunun kişi variantının mən adını bilmirəm. Qadın variantının adını bilirəm. Mamaro. Dəyişdirib sonra. Hə, papa tülpan. Hə, papa tülpan. Hə. Aa, kanka eskortla məşğul olmağa başlayıb. Bəli. Qadınları satıb eləyirdi. Bəli. Qəşəng. Nə qəşəng idi. Qəşəng idi, qaqam özünü tapıb da. Pillə-pillə irəliyib də. Və bunlara görə də yatıb ha. Bir müddət. Yəni bir il yatıb, 4 ay bir yatıb, 6 ay bir yatıb. Azdır. O vaxt yəqin çox da şey eləmir biləmiş də. Hələ o qədər inkişaf eləməmişdi axı o industriyaya. O industriyaya təzə. Amma belə baxanda məsələn məşhur futbolçu Arsenalda oynayırsan, düzdür? Arsenalda vaxt Manchester United-dən falan şeydə Liverpool-dan dirəşirdi. 2-dir. 1-2. Və dosta tanışa yəni bu xidməti göstərirsən də. Bəlkə də buna görə də olub. Hə. Bəlkə də nə vaxtsa o indi futbolçularımız akademiya, o vaxtda yenə akademiya deyilən bir şey yox idi. Bəlkə də bu oturub şey idi də məsəl üçün. Yəni küçədən çıxan bir də yəni bu da. Həmişə belə dirijlər olub. Posta futbolçu. Hələ düşüb futbolçu cəmaatının içinə. Futbolçularla getdi, iki dəfə futbolçularla getdi. Kluba bir dənə qızlar zadlar başladı getdi. Məncə həm də futbolçular arasında ehtiyac da yaranıb. O tələbi görüb biznesmen ağlı. Yerində qoşub, düz qoşub. Bəlkə də home party zadı eləyib, adını çıxar. Yox, bəlkə də home party zadı eləyib, adını çıxardı, bəlkə bu papa tülpan. Niyə elə deyirsən? Ola bilər. Yox, yaxşı biznes deyib. Mən belə biznes. Yox, dostu qardaşa eləmək olar da. Dostu qardaşa eləmək olar da. Biznes deyiblər. Bəlkə bunun adını biznes qoyublar, divizyon eləyib. Yox, əgər yatıbsa idi, mənə bu biznes idi. Sonra bir də interesini bir dənə söhbət, bunu mən bilmirdim şəxsən. Duncan Ferguson. Yenə adadandır. Yox, o deyil. Bu 94-cü ildə deməli meydanda oyunçuya kəllə vurub. Aha. Və hakim də buna qırmızı zad verməyib. Qəşəng. Meydanda davam edib. İyi oyundan sonra buna 3 ay həbs veriblər ki, sən oyunçunun yəni kəllə beyin travması da alıb da. İngiltərədə alıb bu. Bəli, yes. Qəşəng. Yox, Şotlandiyada. Bu kafeyəsi necə oldu bu kafe? İldə düşürdü. 94-cü ildə meydana kəllə vuran insan Evertonda indi necə oynaya bilər? Məsələn, sən indi oynan var Everton. Everton 2006-cı deyir karyerası. Şotlandiyadan sonra gələ bilər Evertona. Bilmirəm amma. Dün kafeyəsin həmişə kəllə ilə hamı. Dün kafeyəsin Premier Liqada hamı kəllə vurub. Hamı. Bu söhbət olub. Sistemə onda oradan eləyib. Bu söhbət olub Şotlandiyada. Özü yatıb. Dün kafeyəsində 3-5 ay soku zadı var. Məncə 3 ay yatıb görürsən. 4 gün yatıb. 3 aylıq veriblər. 44 gün yatıb içəridə və gəlib 44 günə çıxmalıdır deyib ki, davam eləmək lazımdır. Özü ilk futbolçu olub ki, meydanda olan hərəkətə görə həbsizə salıb. Qaşa. Ondan sonra bir dənə qəhrəmanımız var. Meydanda olan hərəkətə görə həbsizə salan, hamıya tanış olan Kantanadır. Crystal Palace-la oyunda azarkeşə o məşhur təpiyə görə buna 2 həftə veriblər. Amma qəşəng təpidir. Mən hər onu izləyəndə ləzzət alıram. Bir sutka yatıb bu da. Bir sutka yatıb içəridə. Cəmi qalanını da əvəz eləyiblər. İctimai iş deyilən bir şey var da xaricilərdə. Elə bir şey yüngülləş. 120 saat buna ictimai. İctimai inanmıram ki, kantona onu deyil. 120. Ən çox sadə 12 saat eləyər zaten. Onun videolarına da baxıram, yəni danışılır. Çox sadədir. O gün keçi ilə fırlanır, deyir ki, mən qotum. Nəyin qotsan sən, sən məzələnsən? Niyə o yumor hissidir də? Üstədə ki, yumor hissidir. Neymar elədiyim, başa düşürəm, makaron filan zatsın. O yumor hissidir, amma o birisi yumor hissidir. Səsəm, kantan haqqında maraqlı bir fakt. Amerika, Britaniyada bir rapper var, Joel Corner.
Kantananın atasıdır, ögey atasıdır, anası ilə evlənib. Görüncə sadə insandır ki, Kantananın onun, yoxsa Kantana onun? Kantana onun ögey atasıdır. Sən Kantana dedin, müasir reperdi. 70 yaşında. Oh yeah. Çox əlaqəli reperdi, yəni qulaq asarsınız istəsəz. Görün nə qədər sadə insandır, yəni uşaqla özü qara dərili uşaqdır. Uşaq qaradır. Qəşəng. Kantana evlənib, həmin uşağa da atalığı, uşağa da atalığı eləyir. Yox, anası ağdır. Bunun uşağın anası ağdır. Vəsa atası qara idi. Hə, bu mulatdır da, yəqin uşaq mulatdır. Hə, qaralarda var axı uşaqları. O söz zarafat da var da. Qəşəng. Ki ağ olmadan, ağ olduğunu demədən göstərir. Deyir ki, qapını açdıq. Ata, ata. Sən bu gün çox ixtiyar zarafatlar edirsən. Bunların hamısını kəsəcəyik onsuz da. Birləşin çünki bu arada sponsorumuz Belqadır. Hardasılar şahid. Bu günlərim Dream və Enjoy-dur bizdə. Biraz mövzu ilə əlaqəlidir. Enjoy var mövzumuzda. Dream ilə də əlaqəli ola bilər. Məsələn, bu Arsenalda oynayan oyuncu həqiqətən də. Mənim zarafatım pisdir, bu yaxşıdır da. Niyə? Yəni arzusu olub da, Priton işlətsin, Papa Tulpan olsun. Niyə bilmirsən? Elə adamlar var. Keçirəm Peter Swan. Bu konkret, yəni oxuyanda dedim ki, bunun hansısa ulu babası da Azərbaycanlı ola bilər. Demək, Sheffield Wednesday-də oynayıb. Hamısın bislərdir, fikir verirsən, hamısı adadandır. Dostlarla bəs oturub şey eləyib ki, davay Ipswich oyunu sataq. Qəşək də satıblar. Qəşək. 4 ayda həbs cəzası alıb, bir də ömür boyu futboldan bunu uzaqlaşdırıblar. Sonra amma o qərarı dəyişiblər, yüngülləşdiriblər. Bu nədir, kriminal deyil? Görən də oradan, yəni... Olan söhbətdir, yəni futbolda olsa. Bu gün üçün kriminaldır. Məsələn, onu oynadığı vaxt üçün kriminal ola bilər. Görən indi nə oldu ki, onun cəzasını dəyişiblər? Deyəndə, mən oyun satmaq söhbətini deyirsən, Lukas Paqueta var, Sara kart söhbəti zaten partladılar. Bu dəqiqə o hara gedir başını götürübirsən, Flamengoya. Adam keçən il 100 milyon City-yə vermədilər. İndi Flamengoya. Flamengoya qayıdır. Hələ getməyib. Qayıdır da qardaş, Flamengonun ehtimal var. Hə, Flamengonun ehtimal başqa söhbət. Yox, ay, adam Flamengonun rəhbərlərini çağırıb gəlib Vesterno oturublar stola ki, bəs 25 istəyirlər, 20 istəyirlər, nə qədər istəyirlər. Onu müəyyən belə ödəmə planını zadını çəkləyək ki, bu oyunçu gəlsin. Oyunçu özü konkret bir mənalı olaraq Flamengoya qayıtmaq istəyir. Klubla da razılaşıb. Yəni bir il əvvəl Messi komandaları qəşə kimi deyə bilərəm. Yəni bu söhbət yəni heç 50% deyil. Deyim məlumatın olsun da. 50% deyil. Dəqiqləşməmiş əslində bilmək olmur da. Yəni mən ordakı Flamengo'nun yöneticileri ilə belə əlaqəm yoxdur, amma mən də oxuduğum yəni xəbərlərdən deyirəm də. Həm Braziliya məsələsi. Sən sırf o sarı vərəqə söhbətini gördün. Yo yo yo. Hə, o söhbətdir. O söhbətin üstə. O sarı vərəqə söhbətini. Aranı sırmaq istəyir, başa düşdün? Bütün kəndə deyib ki, sarılacam da, o qədər də olmaz da. Samad favelaların hamısı satıb gəlir. Aranı cırıb nəyəcək ki, ora getsə də yenə də. Orada UEFA-nın qardaşım gəl, problem yox. Doğrudan, UEFA-da Braziliyada, Argentinada, bunlar mevzana liqalardır. Nə olursan ol, gəl. Sulara heç bir problem yox. Şeydə, Amerikada necə Porto Rico zadı, bütün mafiyalı Porto Rico qaçır. Onların bankları Amerikada əxsi yoxdur. Nə o vaxtı Escobar zadı? Escobar demişkən, siyahımızda Rene Igueta var. Igueta? Escobarın xalası oğlu. Yox, şey, Scorpion. Deməli, o topu qaytarmaq. Hə, 41 dən qol vurub adam. Bu tarixin ən çox qol vuran 4-cü qapıçı. Cərmə zərbəsi zadı. Sən necə tanımırsan onu? Qəşəng. O tanıyır, üçüncü tanıyır. Deməli, nə idi bu? O birisiz də o vaxtı Escobar bütün dünya çempionatı üzr istəyirəm. Dünya çempionatına gedən bütün milli komandanı çağırmışdı öz villasında. Xalçapoliyada oynamışdılar. Bu adam da Escobarla yaxın olub. Yəni Burat kimi deməyək də indi o adamla Burat olmaz. Amma bir işə qarışıb, deməli bu uşaq qaçırmada. Adam öldürdü o. Yox, pulu bunun əli ilə şey edirlər. O söhbət tam dəqiq deyil, amma dəqiq olan qismi odur ki, pulu bunun əli ilə ötürüblər və bu tutulub. 7 ayda içəridə mışıl pulu götürən bu olub da onda. Yox, pulu verən bu olub. Pulu verən. Hə. Pulu verən bu olduğuna görə, verən deyəndə yəni bir tərəfdən verib, o bir tərəfə götürür, yəni ortadakı vasitəçi. Və ona görə də amma adam öldürüb o. Mən bir ümumiyyətlə şey. Kolumbiya polisi ilə əlaqəm varsa, yalan çıxaram. Kolumbiya onun haqqında şey baxmışdım, dokumental film baxmışdım. Həmçinin də o desən son zamanlarda 5 il bundan əvvəl nə var, desən hansı seçkilərdə də iştirak eləmək istəyirdin? Biz Igueta-dan danışırıq. Hə, Igueta. Igueta nə desən? Igueta da o. Igueta deyil o. Valla, yenə deyirəm, Kolumbiya dilinə o qədər aram yaxşıdır. Yox, Rene Igueta. Həmçinin söhbətini oxşadı. Yakinta söhbətini oxşadı. Rene Igueta. Fərqi nədir? Basketin. Rene Igueta. Rene Igueta. Igueta yaxşı. Yox, sən o Igueta dedi, sən tanımadın da. Amma mən Igueta dedi, sən tanımadın. Mən hiss edirəm ki, o 4 ay ona qoymayıb et. Niyə? Çünki bu... Davam edir. Yox, Escobar'la haradasa bir kontaktı varsa, Narmanli yaşayıb o vaxtda. Yəqin ki, də. Məncə o Narmanli'da yatıb.
Yəni normalni yerdə yatıb da. Yəni Kolumbiyansa. Yəni elə o kayf eləyib də içəridə. O Escobar'ın söhbətdən sonra baba şey düşmüşdü. İçki zat zat ora bura. Bir də o vaxtda onların klubları var idi axı. Məsələn Kale Kartel'in klubu var idi. Medellin Kartel'in klubu vardı və onların arasında olan derbi hələ də derbi olaraq qalırlar da. Yəni deyə Kali klubların bir-birinə oynaması ya da Medellin klublarının bir-birinə oynaması ya da onların arasındakı oyunlar indiyən kimi o mədəniyyət qalır. Escobar'ı Kali satdı da. Heyf. Heyf sən sən. Heyflənmirəm, yəni ikisi də ölməlidir. Yəni mənim üçün belə... Ölməlidir elə dedin ki, elə bir hakim zat səni. Yo, pa faktu da burada yəni. Keçə tanınmış isimlərə biraz. Adam Johnson. Bunu ümumi olaraq, ümumi futbolçuların simvolunda siyahiyə əlavə elədim ki, 18 yaşında olmamış. Dala qalmasın heç kimi. Hamma da baş verir. Bu yəni demək olar ki, ən çox fransız, Fransa Fransada oynayan oyunçulardır. Onlar belə deyək. Braziliyalılar. Çox sağ, sağ. Braziliyalılar. Robinho, Daniel Alves. Yox, Braziliyalıların boynunda qalır da. Braziliyalıların boynunda qalır. Fransalarda da qaldı da, birinci yazıq. Neymar məsələn, Neymar söhbətini üstünü örtmək üçün atası nələr çəkdi, nələr pullar verdi filan. Nə xərclər elədi. Amma atası yaman işləyir, onun üstündə, rəndəsini filan. Amma yenə də şey eləyə bilmir, rəndələyə bilmir. Çünki işləyir, belə də işləməsə görə nə Neymar futbolun başını bıraxdı. Onun adında ulduzluğa getdi. Chaos var idi, baxmışsın ona, Netflix-də. Hə, mən baxmışam. Ona bax, başa düşəcəksən ki, Neymar... Sən ona baxandan sonra biləcəksən ki, Neymarın bugün sağ qalmağı, bugün türmədə olmamağı, bu günlərin atasına borcludur. Ancaq hər şey necə Ronaldinho qardaşına borcludur. Eyni şey. Ronaldinho indi qardaşı. Ronaldinho qardaşı ilə sərhəddə tutuldu. O heç nə amma yenə də qardaş orada da kömək elədi. Ona da bir tərif şey elədilər buna. Amma Ronaldinho tək olsaydı nə olacaq? Adam Johnson 6 il yatıb. Səncə indi belə deyədi. Ən çox o yatıb. Pis səslənməsin yəni. Mən heç nə şey eləmirəm. Amma yəni bəzən elə qızlar var ki, yəni onlar klubdadırlarsa, Adam Johnson deyir ki, bu night club. Mən gəlmişəm night club-a. Tanış olmuşam. Yəqin məktəbli qızı görməyim də onda gəl. Yəni görür ki, yəni normal bir night club-a 18 plus girə bilər də. Hər gecə klublarında ingilisləri görən biri kimi deyə bilərəm ki, sən ailə eləyənmərsən ki, bu qızın 15 yaşı var yoxsa. Mən də onu deyirəm də. 15 yaşında qız klubda olmamalıdır. Əgər bunu yox, əgər daş ola bilər. Görüntü olaraq ola bilər, amma sənəd olaraq yoxlanmalı. Zorlamayıb bir şey eləməyib. Demirəm ki, zor elib, düz elib. Amma əgər bunu elibsə və zorlama faktı qeydə olunmayıb, hər şey öz xoşunla olub, bu cəza ola bilər, hansısa cəza. Prosta bu qız niyə bunu yaydı? Bəlkə də bir sənə necə bir tema olub. Qız padruqalarının 2-3 gün sonra görüşür. Hə, prosta söhbət eliblər. Deyib ki, məsələn, bu oğlanla tanışmışam. Çəkin göstərib, deyib ki, bu Adam Johnson da Manchester City-də oynayır. Gəl pul qıraq. Normal gəl bana şantaj edir. Gəl bundan pul istəyək. Adam Johnson da deyib ki, vermirəm filan 5 milyon. Ciddi almayıb. Qız da gəlib şikayət edib, gəlib 6 il yatır. Yox, daha şikayət eləyib. Mən inanmıram ki, məhkəmədə axı bunun şey olmaz. Mən inanmıram ki, elə bir futbolçu olsun, bu Cristiano-sundan tutmuş, lap Messi-sinə kimi. Ki, başına belə bir hadisə gəlməsin. Hamı başına. Onu Messi'nin başına gəlməyib. Messi'nin başına gəlməyib. Danışdı Messi ilə 26 ildir fırlanan Rüstəm. Bəlkə də başına Messi şəkil çəkdirəndə belə belə deyir. Bir saniyə, elə onlardan qorx. Messi sıra zorlu. Yox, yox, Messi autistdir biraz. Messi əgər elə şey eləmiş olsa da... Gidib oturublar, Messi Suarez, Neymar gətirib qızları. O söhbətdə elə olur. Amma Messi 100% hər ehtiyatı gidin yaraşlıqdır. Hər ehtiyatını tutub. Yox, əlavə şeylərdir. Burad, prosta 6 il. Belə söhbətin çıxmamalı. Əgər zorlama faktı yoxdursa, 6 ili... Adam Johnson'un ağlı olmayıb. Özür, tam şoku yatırıb. Deyərdin ki, indən belə havalımsan. Alnından öptün, evləndin. Havalımsan, füsü, söhbət öldü. Ən böyük problem odur ki, Adam Johnson night club'dan nə gəlsin? Sən futbolçusan. Niyə futbolçular hamısını atdı? Bu sezon gedirdi. Vaxtı əylənirdi. Niyə həftə sonu gedir? Yo, olmaz. Həftə sonu deyir özü. Yox, tərsi. Yox, oyundan sonra gedirlər də çox vaxt. Yox, brat, getmə də. Məsələn, Grilish də 1000 dənə o düşüb də ona görə də. Getmə. Hər an ayrı-ayrı zövqləri var. Bunu yaşamayan futbolçu yoxdur. Prosta ki, bu ağılsız olur. Pul ver başım. Ronaldo'nun ilk oğlunun anası bilinmir. Anasına elə bir pul veriblər ki, anası ortadan yoxa çıxıb və yəni onu tapmaq da qeyri-mümkündür. Heç bir jurnalist tapa bilmir ki, bunun anası kimdir. 100% var. Heyf adım, çox əla futbolçu idi. Çox əla futbolçu idi. City'nin City olmaq istəyən vaxtlarında çıxmışdı və... O bir də Ireland. City-ni apardılar. Steven Ireland. Çox əla futbolçu. Ireland özü batdı. Bu da bilə... Özü də tam soku yatdı. Heç bir qram şey eləmədi. Pablaşka eləmədilər buna yazıqayı. Bu siyahıda görəndə heç təəccüblənməyəcəyiz bir isim. Joy Barton. Həm həyat yoldaşım deyib.
həm komanda yoldaşını döyüb, özə dəfələrlə. Sonra özünü döyüb. Hə, 6 aylıq həbs alıb, 77 gün yatıb çıxıb. Yə, görsən hamı alır. Məncə daha çox. Yox, hamı alır, yatmır. Bir də Adam Johnson. Elə bir Adam Johnson şeydi. Hamı orada yatıb. Orada yəqin ki, nəsə bir təfərrüat var ki, biz bilmirik. 100% heç nə vəkilə pul verib, nə ya o pul söhbətidir. Başqa bəlkə də çıxıb deyib ki, mənə vəkil lazımdır, mənim vəkilliyim eləyəcəm. İskəndər Böyük kimi. Onu yoxsa 6 il yatmaq mümkün deyil bura. Yəni futbolçu olasan milyonlar qazanırsan, 6 il yatasan mümkün. Məndə qədər yatdı. Məndə yatdı, prosta məndə maaşı da yatdı da yatanda. Çıxdı Manchester City dedi ki, doğun görüm bura. Mən ağlanmışam da, yəni paçlanmışam. Mənim heç bir üstümdə şeyim yoxdur. Pul doğun bura. Və salam, onlar da verdilər. Adam Johnson karyerası da getdi. Sonra kim var orada belə ağılsız adam? 6 il amma tam həyatı məhv eləyirdi. Yəni bir futbolçu. Özə Adam Johnson karyerasının ən zor adam milliyyət. Hələ hə, ən pik vaxtında, yəni piki idi. Yəni sər-sər durdu ki, bəs. 18 gol vurmuşdu Premier Liqada, 20 gol vurmuşdu, yenəsə belə bir şey vurmuşdu Premier Liqada. Yəni ucuz zəhtin şorbası olmur. Ona görə də pul xərcləmək lazım. Bəli. Deməli, bizdə bir dənə eskort var da. Özdəki keyf və ya. Köpol eskort story yazardı, bir də eskort təşkil edərdi də bunlarda. Mən deməliyəm bunu. Story məncə hər cür imkanlar da yaradır da, belə qarşılama, aparma. 100% all inclusive. Qəşəng biznes. Qəşəng biznes idi. Futbolçular üçün nə xidmət edir ona? Eskort. Adı nə? Yox, yox, eskort. Heç nə, heç nə, heç nə. Yox, demir. O mədəniyyət tapa bilməz. Heç nə demir. Yəni bu qanqa şeydir. Məhkəmə deyil. Xarici futbolçu. Xarici futbolçu. Onun da olmaz burası. Yaxşı. Bir dənə teröristimiz var. Nizar Trabelsi. Ama adam... adı elə teröristi. Nizardan... Şey, Trabelsi'nin qardaşı adı bu. Ayaqstan yoxdur, Trabelsi. Sən hamı onu tanıyırsan. Bəs Tunisin kapitanı. Arsenal onun qardaşı da bu. Məsələnirsən. Onu da tanıyacaq. Bu adam Əl-Qaida üzvü kimi. Bu Amerikada güllələr falan oldu. O səbət oldu. Orada günahkar bilinib və həbs olunub. Nə səbəb? Hansı səbəb bilədi? O Amerikada ticarət, nədir? Ticarət mərkəzi güllələri vardı. Hə, hə, hə. Onlarda 15-ci burada. Oyda, o söhbətdə. O söhbətdən tutulubdu. Bəs Trabelsi necə futbolçudur? Hansı? Çox qardaşı necə futbolçudur? Qardaşı nədir axı var ki? Bu özü. Hə, bu başa qardaşım Al-Qaida'da nəyinki qardaşındır? Sən kimə zəng qurmusan, onu tapıblar, gətirlər. Bəlkə o ağlanır. Alcatraz'da bir sən nə qədər şey var? Həbsdə olan insanlar var ki, prosta ərəb günahsız yəni. Prosta ərəbdirlər. Alcatraz fəaliyyət göstərir ki, göstərdiyi zaman. Biz o bir dənə normal insan. Yox, qardaşı bəyəm həm onun yanında. Sən bilirsən ki, yəni, o 3 nəfər var. Tunislidir. Yox, yəni o da Amerikada idi qardaşı. Yox, qardaşı Amerika deyildi. Qardaşı Hollandiya idi. Bəlkə adam deyib ki, qardaş mən bu vaxtı Hollandiya olmuşam, mənim heç bir günahım yoxdur. Hə, bəlkə də hə, bir futbolçu o vaxt tanımış futbolçu idi. Ajax-ın kapitanı Zatora bura, ona görə də bəlkə dəymədilər. Çünki qardaşı bilin harasa. Hə, hə. Bir də bu 7-nə nəxrə saxlayıram. Amma məncə Amerikada olsaydı qardaşı, onu da tutardılar. Ya da transaksiyalar olsaydı, pul köçürülməli. Amma o vaxt kartla telefon danışığına belə tuta bilərdin. Bəlkə də bu gün qardaşlıqdan çıxardıb ki, qaqa sən Əl-Qaidəyə qoşuldunsan, mən başı buraxıram da. O da ola bilər. Hə, elə şey var, o şey var. Əlbəttə ki. Çünki onlar Əl-Qaidə ən normal adam qoşulmazlar. Məncə elə necə deyək, orqanizasiyalara qoşulanda ailədən imtina olunur. Yəni onlar tələb edirlər ki, ailədən imtina olunsun. Ya da ailə onların bir yerdə gedir də. Nəsə bunlar çox deyirəm. Keçək keçik onlar deyirəm yerində. Escobar'ın Escobar olmaq istəyən bir nəfərə özünüz yaxınlaşırsınız. Bu yaxınlarda basdılar onu içəri. Mənə çox maraqlıdır ki, bir futbolçu necə risk eləyə bilər ki, 1 ton 322 kiloqram kokain? Kim? Quincy Promise. Opp! Və bunun dəyəri 82 milyon dollardır. Yaxşı, o neynəmişdi onun? Bəs onun ticarəti nə başladı? O keçməyə çalışıb. 1 ton 322... 1 ton sərhəddə tutulub. Ya 1 ton... Ya, Meşədə bir də sfeyk istəyirəm. 1 ton sərhəddə necə keçirəm? Neynən... Nə adı ilə keçirdi? Opsi 1 tondu da. Çox variantlar var da. Hə, yavaş yavaş keçir. O keçirdi. O keçirdi yoxsa keçirdi? Məhz zəhd eləyib, ora keçirdi. Tutulub da. Keçirsəydi tutulmazdı. Özə bu adam Dubaya qaçdı. Dubai onu dedi ki, gəlin, bu götürün. Mən heç bir qarışı beləmirəm. Niderland polisi tutub da bunu. Yox, bir dən. Burada biraz Nistukovka var, qardaşım. Cəld ediblər. Uyğunsuzluq. Bu uyğunsuzluq. O neçə faizini keçirtdi ki, bunu tutdular? Yoxsa ki, ümumiyyətlə heç nə keçirdə bilmir. O faizlə keçirtmək söhbəti deyil axı. Hardan bildilər ki, 1 tondur? Mən onu səhizə həyəm. Yandırır da orada özünü. Sən qoysan kola butulkaların içinə, aha. 10 tır kola vırırsan.
Niyə sən futbolçu olaraq kontrkol olmalısan? Bomsan da ona görə. Çünki konsept promissən. Sən ümumilikdə onsuzda müzakirəmiz oldu da. Sonra yəni bir futbolçu olaraq milyon, niyə gedir? 82 milyon dollara kokain bir sən nə qədərsə şey eləyəsən. Bu 2 kilo keçir, şəxsi istifadə üçün zat ki, istifadə edir. Yox, bu Zenitdə 5 il ərzində bir 10 milyon pul aldı da bu pulu niyə yiyir? Bilmək olmaz. Bu konsept promissdir, bir Depay. İkisi bir-birini taydılar, bratvadılar axı onlar. Rapperliyirlər, gangsta. A, sən futbolçusan, get futbolu oynadı ola da. Bu, vabşey, o qədər rap deyib ki, Quincy Promise'u inanıb ki, mən gangstaram da, geyim kokainla məşğul olum. Özdə, yəni, o, məncə, başlamaq üçün 5 kilo, 10 kilo zat denəndə. Peki, məncə o, 100% Samirin dediyi kimidir. O moda düşüb, o rapper gangsta moduna düşüb. Onu da taş qoyublar. Yavaş-yavaş başlayıb, sonra deyib ki, mən patladaram, bununla mən patladaram. Mən səsiz deyim ki, Escobar-Escobarlığı ilə bir transaksiyaya bu qədər mal vurmaz. Hə də bu təcrübəsizdir də. Serialda 3 kilo göstərmişdir. Bir transaksiyaya bu qədər mal vurmaz. Escobar hər şeyə əlini çəkimi bilən adam idi. Bu təcrübəsizdir axı. Şəxsi təyyarəsi, adası, hər şey olur. Adam 1.300 vurmayıb. Sən Quincy Promise kimsənə ki? O yox, mən 2024 mən xəbəri gördüm, xəbəri gördüm. Prosta oxumadım. Dedim, valla kimsə mırtdaşır yəqin nəsə belə bir şey. Fake xəbər çox çıxır da elə. Adamı Dubaya qaçdı, Dubay verdi. Götürün, aparım, bizə lazımdır. Ha, bu ömürlü sroqdur. Görək də nə qədər. Yəni, necə? İlkin olaraq 6 il təyin olub hələ ki. Yəni, necə? Nə bilim bu? Sonra siyahı da Bruno Fernandes. Amma bu, bildiyimiz dövr, Braziliyalı Bruno Fernandes. Nə indiyib, qaqam? Qəşək. Oğlunun anası olan köhnə sevgilisini öldürüb, cəsədə tapa bilməyiblər. Buna verirlər 22 il. 7 ildən sonra bunu yaxşıdır buna heç olmasa. Bunu nəsə tema ilə buraxıblar ya dəlil yetərsizliyi ilə nədir? Bu da 7 il yatdı. Adam Johnson'da da aldı. Yox, söhbət oldu. 2 ay sonra deyiblər Chicago qaytdı. Qaytdılar. Cəsəd tapmırlar. Cəsəd tapmırlar hələ də. Və bu Braziliyada böyük bir şey olmuşdu, xəbər olmuşdu adam. Elə yəqin xəbər olduğuna görə deyiblər ki, qaytdılar. Oğlunun anası köhnə sevgilisini öldürür. Cəsəd də yoxdur. Və yaxşı, niyə qaytarıblar? Onu oxumamısın haqqında. Yo, tam olaraq o barədə məlumat tapa bilmədim sözündüz. Amma 2 ay çöldə olduğunu bilirəm. O yəqin ki, o Quincy Promise-in yanına dəyib, ondan sonra gedib. Bəlkə də dəlil yetərsizliyi deyilən bir şey var. Ondan veriblər. Bəlkə də o 2 ay ərzində də həmin onun qohumlarından, jurnalistlər falan olur da elə. Apellyasiya da veriblər. Yo, nəsə də bir şey tapırlar. Mən də o deyirəm, mən niyə soruşdum? Cəsəd tapıblarsa, yəqin cəsədin üstündə, misal üçün, vəhşicəsinə ölüm varsa, ondan 7 il zat girmirsən. 22 il yatmalısın. Ya da 22 il veriblər buna. Hə, mən deyirəm, 7-22 il tam yatmalısın. Bəlkə də 7 il müddətində o proses davam edib, sonra deyib ki, biz bunu saxlaya bilmirik. 7 il. Ola bilər, hə. Amma sonra nəsə dəlil çıxıb təzədən qaytarıb. O da ola bilər, əksəz. Böyük ehtimalı olub. Canım sadəsin, bizdə son Tanju çolar. Tanju çolar maşın alıb, bu maşın qaçaq çıxıb, qaçaq çılıqla daxil olub. Suriyadan basıb gətiriblər. 9 il. Bu Türkiyə qanunları elədir də, qardaşım. Hə, bu da ölkədən qaçıb. Qaçıb bunu Skopyada tutublar, təhvil veriblər ki, bu buradadır. 9 il hamısını yatıb? Yox, 23 ay yatıb. Hə, yaxşı, bəs ona 2 ilə yaxın yatıb da, amma 200 il. Onda deməli, yox, onda deməli bilə-bilə alır. Tanju Çolak Türkiyə liqasında yeganə Avropada qızıl butsu qazanmış oyunçudur. Avropanın qızıl. Hə, o həmin adam şeydir. Həm Qalatasaray dönüb, həm Fenerbahçe dönüb, bu qədər də şeysidir. Nə deyirlər ona? Underrated. Yox. Yəni, özünə hörmət eləməyən adamdır. Hə, hə. Bursa niyə qaçıb? Özünə hörmət eləmiş. Bildiyim ölkədə niyə qaçıb? Çünki tutmaq istəyiblər. Yox, heç şübhə deyil ki, qardaş, mən bursa maşını almışam. Deməli, maşını özü alıb da. Deməli, sən bu var idi. Ona var idi. İnsan mən nəsə maşını alacaq, turbazdan, dövlət gələcək. Türkiyədə qaçaqmalçılıq dəhşət yüksək səviyyədədir. Deyəcək ki, turbo azdır, qardaşım. Bu turbo az, bu sənə. Sahibindən. Amma reklam getdi. Oturub bir dənə obyektdə. Maşın almaq istəyib. Mən onu şeyi təsəvvür edeyim desə, təsvir edeyim daha doğrusu. İlk qabağındakı adam da deyib ki, çay gətirir. Çay qaçaq. Gələn çay qaçaq. Hə, sigara. Adamın çəkdiyi siqaret qaçaq. Sigara qaçaq. Abi, alır mısın? Yəni, sən buna nə gözləyirsən ki? Yəni, maşın normal ola bilər. 100% deyib ki, abi, 100 bin euroyu. Bura 20 bin euroya sən gətiririk. Buna da. Oğurluq mal olub bəlkə də. 100 bin olan maşını bu 20 minə götürüb deyib. Hansı maşın idi? Mercedes-i səhvəmirəmsən. Neçənci ildir? Bu, ardısa 80-ci illərin sonu 90-cı illərin əvvəlinin söhbətidir. Ramiz dayının Mercedes-i. Ya da Lincoln. Amma 23 ayda ki, bu oyuncu üçün, yəni, niyə pulun verib? Bu, Hülya Afşar nəzərdən fırlanırdı o vaxtda. Hə, Hülya nəzərdən fırlanırdı. Hülya Afşar nəzərdən fırlanırdı. Hülya Afşar olduğu vaxtlar, Cavan qız olduğu vaxtlar. Hülya Afşar kimdir?
Türkiye'nin en belə məşhur Türkiye'nin primadonnası. Yarı aktrisadı, çılpaq, həm aktrisa, həm müğənni, həm pornografik ulduz, hamısına. Talk show aparıcısı. Hər şey. Hər şey var. Maraqlı. Kimi, 4-5-i birindədir. Su, siyahımız bu qədərdir. Biraz fərqli kateqoriyə seçmək istədim ki, yəni burada məsələn Adam Johnson kimi 1000 dənə futbolçu var. 1000 dənə. Amma Bruno Fernandes kimi futbolçu yoxdur da burada. Yəni, sonra o nazar terörist. Adam Johnson'un 6 ilində mən yanıram da. Elə bir mən oturmuşam da 6 ildə. Yəni Rabinho'ya, Daniel Alves'ə 1 qram mənim mərhəmətim yoxdur. Daniel Alves'ə mən çox. Paojlası da olar. Elə bir olan üzrəni yazmışam. Adam Johnson elə bir adam deyildi. Bağlamamışdı nə bilə. Daniel Alves'i danışaq, xahiş edirəm. Bu, okey, 23 yaşdır. Qız, söhbət, haqq hesab. Qış. Həyatda hamı səhv edir də. Sən də futbolçusan və çox tanınmış futbolçusan. Hətta bəziləri səni Kafunun yerinə greatest of all time-də sağa qoyur. Məsələn, mən onlardan biriyəm. Sən Nujeli, yəni aranı tapa bilmirsən də, o ya onun dostu ilə, tanışı ilə və yaxud araya adam salaraq. Bunu futbolçudur da. 5 milyon təşrif. Belə əzmək kimi. Yaxşı oldu, indi sən getdin 1 ilə yaxın. Yox, belə əzmək kimi çıxmasın, amma futbolçudur da. Klubu neyə görə? Sən niyə görə? Futbolçular o olmur axı. Sən niyə görə bunu eləyirsən? Pula görə lap getdin Quartararo olmur, ya harda gəldi oynadın da pula görə. Pula görə oynadın. Hə, 100%. Qazanmışsan bir 50 milyon qazanır bir dənə abi. Daha çox. 50 milyon nə iş? 50 milyon. Top 5 milyonu ver ona. Barcelona 50 milyon üçlə qazanır 50 milyon. Lap 10 milyonu ver ona. Hörmətimi saxla, sən məşqçi kimi Braziliyada, Flamengo'da, Fluminense'də zatda yenə qazanarsan da pulu. İlində 2-3 milyondan qazanarsan, 5 ildir məşqçiliyi elədiniz. Ara bir dənə arabulucu tap, bir dənə dostdan, tanışdan, çerez-çerez tap, qıza 5 milyon, 10 milyon təşkil ver, git xoşbək həyətlə. O, pik səviyyədə o adamın ağına gəlmir də. Yox, yapırsan, ümumiyyətlə, niyə bu hərəkəti eləyir? Nə gözləyir ki, o dedik ki, mən Dan Alveşəm, mən heç sinəməyəcəklə. Yox, zorlamaq nədir? Hətta o elə fikirləşməlidir ki, mən Dan Alveşəm, cəmada 1 il verəcəksə, mən 5 il verəcəklə ki, ibrət olsun. Qardaşım, onu müdrik insan fikirləşə bilir. Siz onu deyirsiniz, siz onu boş buraxın. Bir insan niyə? Yəni sən Dan Alveş olaraq niyə kimisi zorlayasan? Burad, söhbət elə deyir də. Bax, söhbətlər bir sənədir, bu qızla futbolçuların söhbəti. O dediyim kimi overdose-da, bunlar bir yerdə olurlar. Və çoxları, çox futbolçular nə yaşadıqlarını xatırlamırlar. Hə, hə, o da var. Qız da səhərsi gün gəlir ki, və yaxud ki, şikayət edir ki, bu mənə zorlayır. Yaxşı, Maradona'nın başında niyə bunlar gəlməyib? Maradona pulu nədir? 350 qadını var idi. Maradona da kayf eləyib. 350 qadını var idi, 350. Bir pulu var idi, iki də arxasında Gamorra var idi ona görə. Gamorra ona heç kimi sən eləyəməzdi. Gamorra kimdir? Napoli mafya. Napoli kərində heç kim ona heç nə eləyə bilməzdi. O da var. Hə, o dayı yüksək. Və dayı da belə olsun da. Hətta Cavani də desən, Cavani'nin yoldaşıymı, yoxsa Cavani'nin ətrafında birinin maşınını oğramışdı, Gamorra. Da sonra oğurlayıblar da, kimsə oğurlayıb. Cavani bəs Sivyaza çıxıb Gamorra'yla ki, maşını itib. Səhər su getirib qaytarıb, üzr istəyirsiniz, bəlkə bilmirdiniz. Xamışıqdan da elə, Xamışıqın evində giriblər zəl. Yəni, xamışıq da var Gamorra'yla, yani, avtoritet de orada. Onun yürüdə hələ şəhərdə, misal, Maradona düzgün kariyerə seçim edir. Bizi ki, qədər Gamorra arxada. Neyse, Maradona yani. Çox düzgün seçimlər edir. Yəni, 350 qadın, qardaşım. Sonundan 350 qadın. Çingiz xanın Argentina filialıdır o. 350 bro. Qardaşım, pulu var eləyir də. 350 nədir? Qadın demiş. Qadın. Yəni, amma o 350 nəfərdən heç kim ona şikayət eləmiş. Chamberlain tanıştın da. Hə, Will Chamberlain. Will Chamberlain oydu da. Bir dənə hansısa talk show-da zətdə sual verirlər buna ki, bəs sən bu qədər asist eləmsən, rebound filan bir şey, bəs nə qədər qadınla bir yerdə olmuşsan? Elə bir rəqəm dedi ki, günə. 2-dən 3-dən düşürdü. Çox, günə 4-5 dənə qadın düşürdü. Bəlkə sıra basdı, bəlkə. Bəlkə yox, elə 100%. Amma Maradona dəqiq. Yaşadığı günləri bölürlər, karyerasından başlayaraq bölürlər qadın sayına. Günə 3-4 dənə qadın düşür. Amma Maradona mümkünsüz. Maradona 9 dənə, 10 dənə uşağı var. Məncə kimlənsə belə yanaqdan öpüşübsə, onu da sayır. O şey, kişilərdə var, bəzi kişilərdə var axı. Biraz mahv edən kimi. Qaqan 11 sənə nədir? O Will Chamberlain-də odur. Yox, Will Chamberlain-də görə bilindir ki, konkret küləkliyi. Çünki o qara dərlidir və elə illər də yaşayıb ki, orada ağ insanlar ona... Baxmayaq ki. Mümkündür yəni. Yəni bilim, NBA çempionu zatdır, yenə də avtobusu harası girəndə bayaq orada zibilin yanında otururlar. Çarmaq bu zəbara gücdən qəbul edirlər Los Angeles-da. Nə bu belə idi? Okey, bu həftəlik bizdən bu qədər. Gələn həftə görək başımıza nə iş gəlir.